Fevralın 15-də Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında Əlişir Nəvayev və Zahirəddin Məhəmməd Babur mövzusunda elmi konferans keçirilib. Tədbir Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvadın Ədəbiyyat İnstitutu və Özbəkistan Respublikasının ölkəmizdəki səfirliyinin birgə təşkilatçılığı ilə baş tutub. Konferansı giriş sözü ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli Azərbaycan-Özbəkistan elmi ədəbi əlaqələrinin inkişafından danışıb, iki ölkənin tarixi köklərinin, mədəniyyətinin, dilinin, ədəbiyyatının bir-birinə yaxın olduğu bildirib. Qeyd edib ki, Prezident İlham Əliyev and içmə mərasimində bizim ailəmiz Türk dünyasıdır, bizim başqa ailəmiz yoxdur. Türk dövlətləri təşkilatı çərçivəsində səylərimizi davam etdirəcəyik. Bu, bizim üçün prioritetdir deyərək, Azərbaycanın Türk dövlətləri təşkilatına üzv olan bütün ölkələrlə qardaşlıq münasibətlərinin olduğunu və ölkəmizin siyasətinin Türk dövlətləri təşkilatını gücləndirməkdən ibarət olduğunu vurğulayıb. Alim Özbəkistanla davam edən elmi əlaqələrin daha da inkişaf etdirilməsinin önəmini vurğulayaraq, Akademiyanın Nizami Gəncəvad Ədəbiyyat İnstitutunda Özbək ədəbiyyatının araşdırılması üçün Azərbaycan-Türkmənistan-Özbəkistan ədəbiyyatı şöbəsinin, həmçinin Əlişir Nəvayi ədəbiyyatşünaslıq mərkəzinin fəaliyyət göstərdiyini diqqətə çatdırıb. Akademik İsa Həbibbəyli ölkə başçısının dahi Azərbaycan şairi Məhəmməd Füzulinin 530 illiyinin qeyd edilməsi haqqında 25 yanvar 2024-cü tarixli sərəncamına əsasən bu il ölkəmizdə Füzulinin yubileyinin geniş şəkildə qeyd edildiyini deyib. Əlavə edib ki, Əlişir Nəvayini özünün müəllim hesab etmiş Məhəmməd Füzuli onun yaradıcılığından ciddi dərəcədə təsirlənmişdi. Əlişir Nəvayi təkcə Özbək xalqının deyil, Türk dünyasının qüdrətli sənətkarıdır. Tədbirdə çıxış edən Özbəkistanın Azərbaycandakı səfiri Bəhram Əşrəfxanov son illərdə Əlişir Nəvayi və Zahirəddin Məhəmməd Baburun zəngin yaradıcılıq irsinin öyrənilməsi, onların ölməz əsərlərinin ölkəmizdə və xaricdə təbliği, xatirələrinin əbədiləşdirilməsi istiqamətində bir sıra işlərin görüldüyünü söyləyib. Bildirib ki, müstəqillik illərindən başlayaraq təkcə Özbəkistanda deyil, Fransa, Belçika, Yaponiya, Koreya, Rusiya, Amerika Birləşmiş Ştatları, Almaniya, Qazaxıstan və Azərbaycanda Əlişir Nəvayi yaradıcılığına həsr olunmuş çoxsaylı beynəlxalq konferanslar keçirilməkdədir. Çıxışının sonunda səfir konferansın iki qardaş ölkənin elmi-mədəni əlaqələrinin inkişafına tövbə verəcəyinə əminliyini ifadə edib. Konferansda Azərbaycan Milli Elmlər Akademiyasının Əli Yazımlar İnstitutunun direktoru akademik Teymur Kərimli çıxış edərək Azərbaycan-Özbəkistan xalqının qədim və zəngin ədəbiyyat ənənələrinə malik olduğunu söyləyib. O, dahi Azərbaycan şairi Məhəmməd Füzulinin Əlişir Nəvayini ən böyük sənətkarlardan biri hesab etdiyini bildirib. Tədbirdə iştirak edənlər bir çox məruzələrlə çıxış ediblər. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.